Dövlət İmtihan Mərkəzi bugün Azərbaycanın 20 şəhər və rayonunda ümumi 9 illik və tam 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış qəbul imtihanları keçirib. Report xəbər verir ki, imtihanlar 115 bina 1904 zalda təşkil olunub. Bunun üçün 115 ümumi, 312 imtihan rəhbəri, 2475 nəzarətçi müəllim, 230 buraxılış rejimi əməkdaşı, 115 bina nümayəndəsi ayrılıb. İmtihanlarda təxminən 24312 şagird abituriyent iştirak edib. Kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədilə imtihan iştirakçıları üçün binalara müxtəlif daxil olma vaxtları müəyyən edilib. Şagirdlər, abituriyentlər buraxılış vəsiqəsində göstərilən həmin vaxtda binaların qarşısında olublar. Onlar imtihana tibbi maska ilə gəliblər. İmtihan müddətində isə maskanı çıxarmaq qadağan olunub. Dövlət İmtihan Mərkəzinin yeni qaydalarına görə maskalar bütün proses, buraxılış rejimi, imtihan müddəti, imtihan binasının tərk edilməsi boyunca istifadə olunmalıdır.